Salam uşaqlar, xoş gördük. Növbəti dərsimizə başlayırıq. Uşaqlar, biz sizinlə elə bir mövzu keçəcəyik ki, bu sizin bildiklərinizi bir növ davam etdirəcək. Yəni, siz artıq insan orqanizmasında bir sıra orqanizmlərin törətdiyi xəstəliklərlə tanış olmuşsunuz. Mövzumuza nəzər salanda artıq göbələklərin törətdiyi xəstəliklər və parazit qurtlarla yoluxma. Yəni siz virusların, bakteriyaların insan orqanizmasında törətdiyi xəstəliklərlə tanışsınız və oradan özünüzü qoruma yollarını öyrənmişsiniz ki, necə eləyək ki, bu xəstəliklərə yoluxmayaq və hətta izah eləmişik ki, hal-hazırda artıq biz nümunə olaraq özümüzün indi bəla adlandırdığımız koronavirusdan da danışdıq. Amma bizə sual olunur, daha hansı canlılar insanda xəstəliyi əmələ gətirə bilər? Birinci burada göbələklərin törətdiyi xəstəliklər görürük biz. Deməli, uşaqlar, göbələk də canlıdır, bilirsiniz, bir aləm təşkil edir və onlar da insan orqanizmasında müxtəlif xəstəliklər əmələ gətirə bilər. Gəlin onların bir neçəsi ilə tanış olaq. Yəni, burada bizə göstərilən xəstəliklərə nəzər salanda bu keçərlikdir. Və keçərlik xəstəliyi dəridə olan artıq müəyyən nahiyəni zədələyir və fikir verirsinizsə burada tükürtüyü artıq demək olar ki, yoxdur. Bunu uşaqlar digər keçərliklərlə qarışdırmayaq. Biri var ki, endokrin sistemlə əlaqədar olaraq, əsəb sistemi ilə əlaqədar olaraq, irsi xüsusiyyətlərindən asılı olaraq, bəzən xüsusən kişilərdə keçəlləşmə baş verir, amma bizim danışdığımız keçəllik həmin keçəlləşmələr deyil. Bu, göbələklərin törətdiyi xəstəlikdir. Yəni, o da keçəlliyə əmələ gətirir və bu hardan keçir orqanizmə? Başı çirkli dırnaqlarla qaşıdıqda, çox çirkli saxladıqda, yəni kənardan o göbələyin sporları gəlib bura düşə bilər və xəstəliyə əmələ gətirə bilər. Buna görə də şəxsi gigiyena qaydalarına bilavasitə əməl etmək lazımdır ki, o xəstəliyə biz yoluxmayaq. Fikir verirsinizsə burada, misal üçün nə görürəm? Dırnaqlarda göbələk görürəm mən. Dırnaqlarda olan göbələklər dırnağı deformasiyaya uğradır. Yəni onların təbii formasını pozur. Və onların dibində çirkab elə bil ki, mənbəyi yaradır, çirk yaranır. Və buna görə də əllərimizi təmiz saxlamaqla da biz özümüzü o xəstəliklərdən qoruya bilərik. Və yaxud da digər bir xəstəliyə nəzər salanda uşaqlar fikir verirsinizsə, bu elə bil ki, boğazda görünür ki, göbələyin törətdiyi bir xəstəlikdir. Yəni, bura nəzər salanda biz bax belə qabarcıqlar görürük, göbələyin törətdiyi xəstəlik görürük. Göbələklərin əmələ gətirdiyi xəstəliklər bəzən dəridə müxtəlif fəsadlar yaradır. Həmin o dəridə yaranan fəsadlar bəzən dəridə qabarcıqlar şəklində özünü göstərir və dəridə artıq deformasiya başlayır. Və yaxud da mikozlar deyilən, siz bundan da uşaqlar tez-tez rastlaşırsınız ki, misal üçün barmaqların arasında bəzən deyirlər ki, göbələk xəstəliyi var. Bax, orada dəri həddindən artıq qıcıqlanmış vəziyyətdə olur və o, özünün normal elə bil ki, o strukturunu pozulur və dəri orada insana qıcıq gətirir. Və buna görə də göbələk xəstəliklərinin qarşısını almaq üçün nə eləmək lazımdır artıq biz gəlirik fikrinə. Göbələklər ümumiyyətlə hardan yoluxur bizə? Təbii ki, göbələklər ətraf mühitdən yoluxur. Sudan yoluxa bilər, havadan yoluxa bilər bizə. Hətta o spor qidanın üzərində, suyun içərisində olarsa oradan bizə yoluxa bilər. Və biz sporları gözümüzlə görmürük. Buna görə də ilk növbədə biz göbələklərdən qorunmaq üçün özümüzün bəzi orqanlarımızı qoruyub saxlamağa çalışmalıyıq. Misal üçün, təsəvvür edin ki, göbələk qulaq boşluğunda təsadüf olunur. Yəni, o orta qulağa az qalır, geçsin, çıxsın və fəsad törədir, qaşınmalar verir, insana əziyyət verir. Və yaxud da barmaqların arasında, xüsusən, ayaq barmaqlarının arasında göbələklərə təsadüf olunur və o barmaqların arasında olanda artıq insanı incidir. Bunun üçün də nəm ayağa corab geyməmək, dar ayaqqabı geyməmək, yəni ayağı bir növ tərdən qorumaq tövsiyə olunur ki, biz o göbələklərə yoluxmayaq.
Buna görə də bütün xəstəliklərə qarşı, necə ki biz əvvəlki qaydalar deyirdik, göbələklərdən qorunma qaydalarını da yaxşı oxuyub yadınızda saxlamalısınız və gündəlik həyatınızda buna riayət etməlisiniz. Hətta bilirsiniz ki, bəzən göbələklər insan orqanizmasında bağırsaq möhtəviyyatını ki biz deyirik dağıdır, həmin o bağırsaq möhtəviyyatını dağıdır deyəndə orada olan bizim bədənimizin faydalı mikroorqanizmləri var, bağırsaq çöplərimiz var. Siz bunu bilirsiniz. Həmin bağırsaq çöplərini göbələklər antibiotik adlandırdığımız həmin o maddələr göbələk tərkiblidir, bilirsiniz. Penisilin bu terminlər sizə tanışdır ki, penisil göbələyindən penisilin alınıb vaxtı ilə. Onun faydası çox oldu. Amma antibiotikləri çox qəbul eləyəndə insan orqanizmasında onlar bağırsaq çöplərini məhv eləyə bilərlər. Çox vaxt dezbakterioz deyilən terminlə də siz rastlaşırsınız ki, möhtəviyyat pozulub. Uşaqlar, bugün bizim insan orqanizmasında xəstəlik əmələ gətirən qurtlarla da tanış olacağıq və bu cədvələ nəzər salmamışdan qabaq biz sizinlə gəlin bir yadımıza salaq. Siz əvvəlki dərslərinizdə, yəni əvvəlki siniflərdə olan biologiya dərslərində və yaxud da elə 8-ci sinifin özündə belə ki, siz artıq, misal üçün, 8-ci sinifi yadınıza salsanız ki, insanın orada bilavasitə qorunmasından söhbət gedirdi, bu xəstəliklər haqqında danışırıq çox vaxt. Və bu xəstəliklər, qurtların törətdiyi xəstəliklər deyəndə sizə yenilik vermir. Amma gəlin bir də yadımıza salaq. Misal üçün, siz hansı qurtların törətdiyi xəstəlikləri tanıyırdınız? Hər halda fikirləşirsiniz ki, biz quyruğu, biz asqaridi, biz öküz soliterini, biz qaraciyər sorucusunu və s. qurt xəstəliklərini yadımıza salsaq, bunların əksəriyyəti insan orqanizmasında xəstəlik əmələ gətirir. Hətta indi müəyyən olunubdur ki, 250-yə yaxın bir növ, yəni qurt növü, insan orqanizmasında xəstəlik əmələ gətirir. Bu qurtlar insanların müxtəlif orqanlarında ola bilər. Yenə yadımıza salaq. Əgər bizə sual düşsə ki, asqarit harada yaşayırdı? Deyəcəksiniz ki, bağırsaqda. Və yaxud da öküz soliteri harada yaşayır insan orqanizmasında? Deyəcəksiniz, bağırsaqda. Və yaxud da biz quyruq insan orqanizmasında harada yaşayır? Yenə bağırsaqda. Exnokokdan söhbət düşəndə deyəcəksiniz ki, o insanın müxtəlif orqanlarında parazitlik eləyə bilir. Əsas məqsədimiz odur ki, biz onlardan özümüzü qorumağı bir daha yadımıza salaq və onların bizim bədənimizdə hansı fəsadlar yaratmağına fikir verək. Bax, bura fikir verəndə, fikir verirsinizsə, qəbizlik yaranır. Bağırsaq, öd axacaqları tutulduğuna görə, onlar artıq öz funksiyasını öd tökülmədiyinə görə normal yerinə yetirə bilmir. Bilirsiniz ki, öd yağların parçalanmasına kömək eləyirdi. Və orada artıq həzm prosesi pozulmuş olur. Və yaxud da ishal, deməli, burada eyni zamanda bağırsaqda yenə də problem yaranır. İndi artıq qəbizliyin tərsinə olaraq bağırsaqdan tez-tez qida məhsullarının qalıqları deyək, bəzəndə həzm olunmamış maddələr deyək, kənara atılır. Və yaxud da nazik bağırsaqda iltihab nəticəsində orada köpmə baş verir, qazlar yığılmağa başlayır. Artıq deməli, qida maddələri normal həzm olunmur. Onların buraxdığı o toksinlər nəticəsində, yəni o zəhərli maddələr nəticəsində ki, onlar orqanizmə buraxırlar. Və bu, nazik bağırsaqda iltihab törədir və köpmə baş verir. Mədə bağırsaq sindromu deyilən bir sindroma səbəb olur. Yenə də həzm prosesində pozulunluq həm mədədə, həm də bağırsaqlarda baş verir. Və yaxud da hətta uşaqlar, qurtlar oynaq və əzələdə ümumiyyətlə ən çox ora yığılırlar və ağrılar əmələ gətirirlər. Deməli, bu qurtların bizdə törətdiyi fəsadların sanki bir siyahısıdır. Amma gəlin, eyni zamanda daha nələr törədə bilər? Bax, fikir verirdiksə, burada allergiyadan söhbət gedir. Bu dəqiqə. İnsanların allergiyalardan çox əziyyət çəkməsi bizə məlumdur. Və bu allergiyanın bir növü də qurtların bizdə törətdiyi fəsad hesabı olunur. Yəni, burada yazır ki, bağırsaq qişalarını parazitlər
deşirlər, onu qıcıqlandırırlar və bu zaman həmin o molekullar, hansı ki burada iri molekullar var idi, onlar daxil olurlar bağırsaq xovlarına. Və bağırsaq xovlarına daxil olanda artıq həzm prosesinin pozulmasına imkan yaradır. Və yaxud da anemiya. Qurtlar, yadımıza salsaq ki, öküz soliteri mənim bədənimdə oturub, mənim yediyim qidaya şərikdir. Və yaxud da askarit bağırsaqda yaşayır və bizim yediyimiz qidaya şərikdir. Bu zaman orqanizmdə anemiya yaranır. Yəni anemiya deyəndə bilirsiniz ki, qan azlığıdır. Yəni artıq insanlar qan azlığından əziyyət çəkməyə başlayırlar. Və yaxud da yuxunun pozulması. Uşaqlar, bəzən ən çox az yaşlı uşaqlarda müşahidə olunur. Onlardan ağızdan selin axması, dişlərin bir-birinə sürtülməsi, yəni qıcanma deyirik biz buna, bu zaman ən çox qurtlardan şübhə yaranır. Ki, qurtların orqanizmdə olması bu səbəbi gətirib yarada bilir. Və yaxud da əsəbilik. Bəzi uşaqlar onların bədənində parazit qurtlar olanda əsəbilik keçirdirlər. Çünki onların bu artıq o qaşınma verir deyək ki, bax, yadımıza salsaq ki, biz quyruq anus ətrafına gəlir yumurta qoymağa və bu zaman uşaqların həmin nahiyədə qaşınmasına səbəb olur. Uşaq qaşıya bilmir və əsəbilik keçirdir. Və yaxud da elə o toksiki maddələrin özü də əsəbilik yarada bilər. Deməli, buradan aydın olur ki, qurtlar insan orqanizmasında çox böyük ziyan törədə bilən canlılardır. Özümüzü də yəni artıq nə deyirlərsə o qaydalara riayət eləməklə qorumalıyıq. Məsələn, uşaqlar, sizə dönər yemək heç vaxt əhəmiyyətlidir deyilməyib. Nəyə görə? Birincisi, dönər, bilirsiniz ki, o alovda ki bişir, o hiss ona çökür. Bax, bu kanserogen maddə demək olar ki, yaradır. İkinci, dönərin tərkibində siz nəyə yoluxa bilərsiniz? Yadınıza salsanız, deyəcəksiniz ki, orada öküz soliterinin finnaları olur və mən onunla yoluxa bilərəm. Deməli, müxtəlif mərhələlərdən biri də həmin o öküz soliterinin, amma gəlib bizim bədənimizdə tam yetkin formaya çatması baş verir. Mən o finnaya yoluxaram və artıq o da çox çətin bir xəstəlik hesab olunur. Çünki o qurt bilirsiniz ki, çox iri həcmə malikdir. Bəzən 10 metr yazırlar, bəzən 16 metr yazırlar, bəzən 20 metr yazırlar ki, o buğumlu, çoxlu bir, 4 dənə də sormaca malik olan bir qurtdur. Amma bilirik, o sormaçlarla yox, bütün bədən səthi ilə bizim qidamıza şərik çıxır və onu sormağa başlayır. Buna görə də, bax, bu halların qarşısını almaq üçün tələb olunan qaydalara əməl etmək lazımdır. Amma uşaqlar, biz burada daha nə görürük? Biz görürük ki, inkişaf dövrü və yayılma yollarına görə helmintlər 3 qrupa bölünür. Yəni, helmintoz xəstəlikləri dediyimiz xəstəlikləri 3 qrupa bölürlər əlaqə vasitəsilə. Yəni, bir insandan digər insana yoluxa bilər. Xüsusən biz quyruq. Əgər uşaq qaşınıbsa və onun yumurtaları, onun dırnaqları arasına dolubsa, həm özünü yoluxdura bilər, həm də əlini kiminsə ağzına vura bilər və s. onu yoluxdura bilər. Deməli, əlaqə yolu ilə, təmas yolu ilə keçə bilər. Və yaxud da geohelmintlər. Bu o deməkdir ki, onların inkişafının birinci mərhələsi canlı orqanizmdə getmir. Misal üçün, bilirsiniz ki, askaridin inkişafının sürfə mərhələsi yumurta sürfə mərhələsinə keçməsi yadımıza salınsa, onlar nəm torpaqda, çirkab yerlərində, çünki bilirsiniz ki, onun inkişafı üçün hava, su, eyni zamanda temperatur lazımdır. Təzə qoyulmuş askarit yumurtalarına biz yoluxsaq, xəstəliyə biz yoluxmarıq. Ancaq o torpaqda inkişaf eləməlidir. Ona görə biz bunları adlandırırıq geohelmintlər. Üçüncü, biohelmintdir. Artıq canlıdan bizə keçənləri nəzərdə tuturuq. Öküz soliterinin adını çəkdik, exnakokun adını çəkdik. Bunlar bizə, deməli, canlıdan yoluxan xəstəliklərdir. Bu xəstəliklərdən özümüzü qorumaq üçün yenə təkrar eləyirəm. Xüsusən və xüsusən qidalarımıza fikir vermək lazımdır. İçdiyimiz sulara fikir vermək lazımdır. Təsadüfi su mənbələrindən su içmək olmaz. Hətta bəzən misallar gətirilir ki, sudan müəyyən qurt xəstəliklərinə yoluxma baş verib. Deməli, bu xəstəliklər bizə bəllidir. Amma mütləq indiki
özümüzü qoruyacaq olacağımız bir məsələni də yadımızdan çıxartmayaq. Özümüzü burada yazılan qaydalarla koronavirustan qoruyaq. Sağ olun, növbəti dərsimizə qədər. Salam, əziz uşaqlar. Bugün biz sizlə karbohidrogenlərin yeni bir sinifi ilə tanış olacağıq. Bugünkü dərsimiz, demək, alkadienlərin homoloji sırası, adlandırılması və izomerliyidir. Uşaqlar, alkadienlər beynəlxalq nomenklaturaya əsasən molekulundakı karbon atomları arasında 2-2 qat rabitəsi olan açıq zəncirli karbohidrogenlərə alkadienlər deyilir. Bunlarda alkenlərdən fərqli olaraq 2 qat rabitə 2 dənə olur və homoloji sıra 2-2 qat rabitənin olması üçün ən azı 3 dənə karbon atomu olmalıdır. Və bu 3 karbon atomun olmasına görə də homoloji sıranın ilk nümayəndəsi propadiyindən başlayır. Digər nümayəndələr isə bir-birindən metilin qrupu qədər fərqlənir. Məsələn, propadiyinin üzərinə metilin qrupu gəldikdə butadiyinin üzərinə metilin qrupu gəldikdə isə pentadiyin əmələ gəlir. İndi baxaq bu adlarını çəkdiyimiz propadiyinin və yaxud da butadiyin 1 üçün qrafik formuluna və molekul formularına. Demək, propadiyinin molekul formulu karbon 3H4, butadiyinin molekul formulu karbon 4H6 yazılır. Qrafik formullar isə gördüyünüz kimi açıq şəkildə və bu formul üzrə göstərilmişdir. Demək, uşaqlar, bunlarda ümumi formul KNH2N-2-yə bərabərdir. Çünki 2-2 qat rabitə olduğuna görə bunlarda 4 hidrogen atomu çatışmır. Və ona görə də bunlar özlərindən əvvəlki nümayəndələri eten sırası karbohidrogenlərdən 1-2 qat rabitə olduğuna görə onlara eten, bunlarda isə 2-2 qat rabitə olduğuna görə N şəkilcisinin əvvəlinə D şəkilcisi, yəni 2, latınca D bilirsiniz 2 deməkdir, D şəkilcisi əlavə olunur və ona görə bunlara DN karbohidrogenləri deyilir. DN karbohidrogenləri uşaqlar 2 qat rabitənin vəziyyətinə görə, demək, 3 qrupa bölünürlər. Gəlin indi bir-bir onları nəzərdən keçirək. DN karbohidrogenlərində 2 qat rabitə əgər eyni karbon atomlarına da olarsa, kombinə olunmuş alkadienlər adlanır. Bax, gördüyünüz kimi burada bu, yəni quruluşda olan alkadienlərin ilk nümayəndəsi propadiendir. Propadiyendə 2 qat rabitələrin ikisi də eyni karbon atomuna birləşmiş olur. Və burada 2 qat rabitə eyni karbon atomunda olduqda həmin karbon atomu sp hibridləşmə vəziyyətində olur. Yanlardakı karbon atomlar isə sp2 hibridləşmə vəziyyətində olur. Bu pi rabitələri bir-birinə perpendikulyar şəkildə yerləşir və propadiyen molekulunu əmələ gətirilir. Beləliklə, demək, molekulunda 2 qat rabitənin vəziyyətindən asılı olaraq alkadienləri molekulda 2 qat rabitə eyni karbon atomuna birləşərsə, buna kombinə olunmuş alkadienlər deyilir. İkinci qrupu isə koniqa olunmuş və yaxud da qoşulmuş alkadienlər adlanır. Bu alkadienlərdə 2 qat rabitələr arasında bir dənə sigma rabitə olmalıdır. Bax, butadiyen 1-3 molekulunda biz bunu açıq görürük. Görürsünüz, 2 qat rabitələr bir-birindən 1 sigma rabitə vasitəsilə aralanmışdır. Yəni, bu 1 sigma onların arasında yerləşir. Və uşaqlar, burada butadiyen 1-3-də karbon atomlarının hər biri sp2 hibridləşmə halındadır. Çünki biz bilirik ki, bundan əvvəlki dərslərimizdə 2 qat rabitə ilə birləşmiş karbon atomları həmişə sp2 hibridləşmə halında olur. Buradakı karbon atomu 2-2 qat rabitə olduğuna görə, onu 2 dənə pi rabitə əmələ gətirməsi üçün ona 2 dənə hibridləşməmiş P buludu lazımdır. Və biz bilirik ki, pi rabitələr hibridləşməmiş P buludları hesabına yaranır. Ona görə buradakı mərkəzdə olan karbon atomu sp hibridləşmə halında olur və hibridləşməmiş 2 tək P buludu digər karbon atomlarının hibridləşməmiş P buludu ilə yanlardan örtərək pi rabitəsini əmələ gətirir. Burada isə 2 qat rabitələr artıq 2
bu hərəsi bir karbon atomla birləşdiyinə görə, yəni bu iki qat rabitə bu ikisinə aid olduğuna görə, burada isə bu ikisinə aiddir. Və beləliklə, buradakı karbon atomlarının dördü də SP2 hibridləşmə vəziyyətində olur. Konjuqə olunmuş karbohidrogenlərin başqa adı da qoşulmuş alkadienlərdir. Bu alkadienlərə daha geniş və ətraflı danışacağıq. İndi isə keçək izolə olunmuş alkadienlərə baxaq. İzolə olunmuş alkadienlərdə uşaqlar, demək, karbon atomları, iki qat rabitə ilə birləşmiş karbon atomları birdən çox sigma rabitə vasitəsilə bir-birindən aralanmalıdırlar. Və gördüyünüz kimi burada bir sigma rabitə var, burada isə birdən çox, yəni ki, 2, 3, 4, 5 ola bilər. Bunların ilk nümayəndəsi, demək, pentadiendir. Pentadiendə isə hibridləşmə vəziyyətinə baxsaq, görürsünüz, iki qat rabitə ilə birləşmiş karbon atomları yalnız SP2 halında və bir qat rabitədə olanlar isə SP3 hibridləşmə halında olur. Demək, bunların içərisində alkadienlərdən ən praktiki əhəmiyyət kəsb edəni kombinə olunmuş alkadienlərdir. Bu alkadienlərdən biz daha çox praktiki əhəmiyyət kəsb edən butadien 1-3-ə baxırıq. Fiziki tədqiqat metodları müəyyən etmişdir ki, butadien 1-3 molekulunda bütün karbon atomları eyni müstəvi üzərində yerləşir. Və hər bir karbon atomu SP2 hibridləşmə halında olduğundan 4 karbon atomunun hərəsinin bir dənə hibridləşməmiş P bulutları qalır. Və bu P bulutları bir-birlərini yanlardan örtərək, yəni atomların mərkəzini birləşdirən xətti yanlardan örtərək P rabitəsi əmələ gətirir. Burada gördüyünüz kimi butadien 1-3-ün rabitələrinin uzunluğunu mən qeyd etmişəm. Uşaqlar, fikir verin. Burada görürsünüz, iki qat rabitənin uzunluğu 0,137, bir qat rabitənin uzunluğu isə 0,147 nanometrdir. Biz əvvəlki dərslərimizdən bilirik ki, iki qat rabitələrin uzunluğu əslində 0,134 nanometr, bir qat rabitələrin uzunluğu isə 0,154 nanometrdir. Burada fikir verirsiniz, iki qat rabitələrin uzunluğu artıb, bir qat rabitənin uzunluğu isə azalıb. Gəlin bunun səbəbini izah edək. Görək, nəyə görə bu belə olub? Bunun səbəbi onunla izah olunur ki, bu eyni müstəvidə yerləşən karbon atomlarının əmələ gətirdiyi pi rabitələr dilakallaşmış pi rabitə olur və kənarlardan, yəni iki qat rabitədən örtülən hissəsi daha qalın, bir qat rabitədə örtülən hissəsi isə zəifdir. Və burada görürsünüz, fikir verin uşaqlar, iki qat rabitə olan yerlər daha sıx, bir qat rabitədən isə daha zəif örtülmüşdür. Amma əslində isə bir qat rabitələrdə orbitallar daha qalın, iki qat rabitələrdə isə seyrək örtülməlidir. Ona görə iki qat rabitələrin uzunluğu artır, bir qat rabitənin isə uzunluğu azalır. Və burada əslində butadien 1-3 molekulunun düzgün qrafik formulunu bax bu cür əks elətdirmək olar. Yəni iki qat rabitələr bunların hər birinə aiddir. Çünki delakallaşmış vəziyyətdədir. Bu isə butadien 1-3 molekulunun mil kürəcik modelidir. Uşaqlar, mən sizə əvvəlki dərslərdən də demişəm, mavi kürəciklər karbon atomunu, qırmızı kürəciklər isə hidrogen atomunu göstərir. Buradakı paralel xətlər iki qat rabitələri göstərir. İndi isə uşaqlar, keçək alkadienlərin adlandırılmasına və izomerliyinə. Gəlin görək alkadienləri necə adlandırırlar. Alkadienləri adlandırmaq üçün uşaqlar iki üsuldan istifadə olunur. Tarixi adlandırmadan, bir də beynəlxalq adlandırmadan. İndi baxaq onların tarixi adlarına. Alkadienlərin, məsələn, butadienin tarixən adı divinildir. Niyə görə buna divinil deyilir uşaqlar? Çünki biz eten sırası karbohidrogenlərini keçəndə, mən sizə dedim ki, etendən nəzərən bir hidrogen çıxanda yerdə qalan radikala vinil radikal deyilir. Gördüyünüz kimi burada, bax bu vinil radikalı, bu da bir vinil radikalı. İki dənə o vinil radikalının birləşməsindən butadien 1-3 əmələ gəlir. Bax bu tarixi ad oradan bunlara miras qalmışdır. Yəni divinil. Sonra ikinci nümayəndəsi 2-metil butadien 1-3-ün tarixən adı izoprendir. Sonra xloroptadien 1-3-ün isə tarixən adı xloroprendir. Demək, tarixi adları bunların əsas əhəmiyyət kəsb edən nümayəndələri divinil, izopren və xloropren kimi tarixdə bu adları almışdılar. İndi isə keçək beynəlxalq nomenklaturaya əsasən alkadienlərin adlandırılmasına.
Uşaqlar, biz hər dəfə karbohidrogenləri keçəndə hər sinifin özünə uyğun adlandırılması olmasına baxmayaraq, amma onlar arasında bir genetik bağ var, müəyyən oxşarlıq var. Və bundan əvvəlki demək, etin sırası karbohidrogenlərdə N şəkilçisi olduğu ona görədir ki, orada 1-2 qat rabitə var. Burada isə 2-2 qat rabitə olduğuna görə, yəni lap alkanların ilk, oradakı üçüncü nümayəndəsi propandır. Propanda A şəkilçisi atılır, DN şəkilçisi əlavə edir. Və yaxud da propendə N şəkilçisi artırıb, DN şəkilçisi əlavə edərək biz onları adlandıra bilərik. İlk nümayəndəsi propan, məsəl üçün propandan görürsünüz, propadiyenini adlandırılmasında iki qat rabitənin vəziyyəti nəzərə alınmır. Amma artıq dördüncü nümayəndədən başlayaraq, məsələn, butadiyendə başlayaraq iki qat rabitənin vəziyyəti mütləq nəzərə alınır və iki qat rabitənin yeri qeyd olunur. İndi biz əvvəlcə baxaq, demək, butadiyendə iki qat rabitələr görürsünüz, eyni karbon atomunda olur və yerini qeyd edəndə 1-2 gördünüz, buradan başlayırıq, iki qat rabitənin yaxın olduğu tərəfdən. Deyəcəyik, butadiyen 1-2, bu cür adlandıracaq. Amma burada isə İki qat rabitələr biri birinci karbona düşür, biri üçüncü karbona düşür. Ona görə də burada bunu adlandırarkən butadiyen 1-3. Yəni bunların ikinci nümayəndəsindən başlayaraq adlandırarkən uzun zəncirin adına DN şəkilçisi əlavə edirik və iki qat rabitələrin yerini qeyd edirik və beləliklə bunları adlandırırıq. İndi isə keçək şaxəli quruluşlu alkadiyenlərin adlandırılmasına. Burada əsas məsələ nədir? Uşaqlar, görürsünüz, iki maddə verilib. Hər iki quruluşda baxırıq. İki qat rabitələr. Burada seçilən zəncir, bax budur. Əslində bu səhvdir. Görürsünüz, mən onun üzərinə xətt çəkmişəm. Burada isə seçilən zəncir, əsas zəncir budur. Niyə bu düzdür uşaqlar? Səbəb odur ki, uzun zənciri seçərkən İki qat rabitələrin ikisi daxil olan uzun zəncir seçilməlidir. Və ona görə, demək, birinci qayda, əgər şaxəli quruluşlu alkadiyenləri adlandırırıqsa, uzun zəncirdə mütləq iki qat rabitələrin ikisi də daxil olmalıdır. Sonra, və biz baxırıq, iki qat rabitələrin yaxın olduğu tərəfdən nömrələmə aparırıq. Görürsünüz, əvvəlcə biz baxırıq uzun zəncirdə, demək 6 karbon atomu var və iki qat rabitənin yaxın olduğu tərəf bu tərəfdir. Və ona görə mən bu tərəfdən bunu nömrələmişəm və iki qat rabitənin biri 1-ə, biri isə 4-cü karbon atomuna düşür. Və sonra radikalın yerini, yəni hansı karbonla, neçə nömrəli karbon atomuna birləşib, o yerini, adını deyirik. Məsəl üçün, burada görürsünüz, 2 etil heksadiyen 1-4. Yəni, burada 2 radikalın yeridir, etil adıdır, heksa uzun zəncirin adı, diyen isə alkadiyenlər olduğuna görə artırılan şəkilçi, 1 ilə 4 isə 2 qat rabitələrin yeridir. Yox, uşaqlar, əgər uzun zəncirdə 2 qat rabitələr eyni məsafədə olarsa, bu vaxt radikalın yaxın olduğu tərəfdən işarələmə aparacaq. Məsəl üçün, butadiyen, burada görürsünüz, 2 metr butadiyendə necədir? Hər iki tərəfdən 2 qat rabitə eyni məsafədə yerləşib. Biz onda burada radikal olan tərəfdən başlayırıq işarələnmə aparmağa və onda bu maddənin adı olur 2 metr butadiyen 1-3. Yox, uşaqlar, əgər radikallar da eyni məsafədə olarsa, onda biz kiçik radikalın yaxın olduğu tərəfdən nömrələnmə aparırıq. Bax, görürsünüz, iki qat rabitələr eyni məsafədə, radikallar da eyni məsafədə. Ona görə burada kiçik radikal, metil radikalı olduğuna görə biz işarələnməni bu tərəfdən başlayırıq. Və onda bu maddənin adı olur 2 metil, 3 etil, uzun zəncir buta, diyen şəkilçisi və iki qat rabitələrin yeri 1-3. Beləliklə, 2 metil, 3 etil, butadiyen 1-3. Uşaqlar, əgər belə bir quruluş verilərsə, burada görürsünüz, iki qat rabitələr yenə eyni məsafədə, radikallar yenə eyni məsafədə, radikallar ikisi də eyni növdür, yəni ikisi də kiçikdir və yaxud da ikisi də böyükdür. Bu vaxt biz işarələnməni şaxələnmənin daha çox olduğu tərəfdən aparırıq. Yəni radikalların sayının daha çox olduğu tərəfdən. Bax, burada görürsünüz, demək, burada 2 metr radikalı var, burada şaxə daha çoxdur, burada isə 1-dir. Ona görə biz işarələnməni bu tərəfdən nömrələyirik. 1, 2, 3, görürsünüz, 2 qat rabitə 3-cü karbona, burada isə 5-ci karbona düşür. Və
buradan hansı ardıcıllıqdan istifadə edirik? Bu ardıcılığı artıq siz alkanların və yaxud da alkadiyenlerin adlandırılmasından bilirsiniz. Radikalların yeri, yəni karbon atomunun nömrələri, latınca sayları, adı kiçikdən böyüyə doğru, uzun zəncirin adı, sonra sinifin şəkilçisi və nəhayət iki qat rabitələrin yeri. Beləliklə, 2, 2, bir də 7-ci də var. Trimetil, oktadien, 3, 5. Bu isə iki qat rabitələrin yerini göstərir. İndi isə keçək alkadiyenlərin izomerliyinə. Alkadiyendə izomerlik, quruluş izomerliyi, siniflər arası izomerlik və bir də həndəsi izomerliyə rast gəlinir. Bunlarda quruluş izomerliyi pentadiyendən başlayır, şaxəsiz quruluşlu pentadiyen 1-3-dür. Burada karbon atomunun birini götürüb aşağıda yerləşdirəndə, şaxə halında yazanda o artıq olur 2-metil-butadiyen 1-3. Artıq burada şaxələmiş vəziyyətə keçir. İki qat rabitənin dedik vəziyyətinə görə də 4-cü nümayəndədən başlayaraq, məsələn, butadiyen 1-2, butadiyen 1-3. Yəni iki qat rabitə eyni karbon atomuna da birləşə bilər. Müxtəlif karbon atomlarına da birləşə bilər. Siniflər arası izomerliyə gəldikdə, indiyə nə qədər keçdiyimiz karbohidrogenlərdə siniflər arası izomerliyin nə olduğunu bilirsiniz. Kəmiyyət və keyfiyyət tərkibi eynidir, sadəcə quruluşlarına görə bir-birindən fərqlənir. Bu maddələrin də, yəni alkadiyenlərin də siniflər arası izomerləri asetilin sırası karbohidrogenləridir. Bunlarda da demək gördüyünüz kimi, yəni eyni kimyəvi formula malikdirlər, KNH2N-2-yə. Ancaq quruluşları fərqlidir. Baxın uşaqlar, bax burada 3 qat rabitə var, görürsünüz propində. Burada isə propadiyəndə 2-2 qat rabitə var. Və bunlarda ümumi formul hər ikisində CNH2N-2-yə bərabərdir. Yəni tərkibdə keyfiyyət və kəmiyyət tərkibi eynidir. Ancaq 3 qat birində 3 qat rabitədir, birində isə 2-2 qat rabitədir. Bunlarda həndəsi izomerlikdə mövcuddur uşaqlar bu sinifdə. Çünki 2 qat rabitə var, əcdadları kimi, yəni eten sırası karbohidrogenləri kimi 2 qat rabitədən artıq oradan bilirdiniz ki, həndəsi izomerlik nədir. Və bir də təkrar eləyirik, həndəsi izomerlik 2 qat rabitənin müstəvisinə nəzərən qruplar eynidirsə, onlar həndəsi izomerlik əmələ gətirmirlər. Amma müxtəlif qruplar olanda onlar həndəsi izomerlik əmələ gətirirlər və gördüyünüz ki, 2 qat rabitənin eyni müstəvisində əgər hidrogen atomları və yaxud da metil etil radikalları isə bir müstəvidə yerləşirsə, bax bu cis izomer müxtəlif tərəflərində yerləşirsə, 2 qat rabitəyə nəzərən trans izomerlər əmələ gətirir. Və burada gördüyünüz kimi həmin bu maddənin demək göstərilib mil kürəcik modeli. Və burada da görürsünüz hidrogen atomlarının bulutları eyni müstəvidə, digər radikalların bulutları isə digər müstəvidə qalır. Amma müxtəlif tərəfdə yerləşəndə bu olur cis, o isə olur trans izomeri. Burada da bax görürsünüz pentadiyen 1-3-ün əmələ gətirdiyi həndəsi izomerlərin qrafik formulu göstərilmişdir. Adətən qoşulmuş alkadiyenlər həndəsi izomerlik yarada bilirlər. Və burada da gördüyünüz kimi pentadiyen 1-3-ün izomerləri cis və trans izomerləri verilmişdir. Burada iki qat rabitədən eyni müstəvidə yerləşir hidrogenlər, burada isə biri aşağıda, biri isə yuxarıda yerləşir. Uşaqlar, bu qaydalara, 7 qızıl qaydaya mütəmadi əməl etməyi, özünüzü və ətrafınızdakıları qorumağı tövsiyə edirəm. Sağ olun uşaqlar, növbəti dərslərdə görüşənə qədər. Hello dear 10th graders, welcome to our lesson. In our previous lesson, we spoke about world population growth and about its effect to the environment. And we mentioned that scientists fear that it can be a threat to the planet Earth. Today, we're going to have listening comprehension task. But before starting preparing for listening comprehension task, I would like to revise with you some vocabulary. So let's get started with the exercise number 2 on page 122. What you have to do? You have to read sentences and fill in the blanks using the suitable words given in the box. So, which words we have? A. Shortages, B. Population, C. Process, D. Import, E.
tremendous, and F, impact. So, I am reading the sentences. Let's read together, and I think you will be able to complete this task successfully. There has been a, you can see a gap, achievement in stopping the overpopulation in China. So, achievement can be great, big, or tremendous. So, we are using this word here. Well, the second sentence. The government is the, again we can see a gap, of finding new energy resources. The government is in the, we'll choose here, process. In the process of finding new energy resources. Then, the environmental, again a gap, of increased population threatens our planet. What can threaten our planet? The environmental, what children? Impact, of course, of increased population threatens our planet. Well, the next sentence, most of the world, again, a gap, is suffering from poverty. Most of the world's population is suffering from poverty. The next sentence, drought causes water a gap during summer. So, drought causes water, what? Shortages, of course, during summer. Okay. And the last sentence, the government eventually banned the, you see a gap, of electricity when they started to use other sources. So, the government eventually banned the import of electricity when they started to use other sources. Well, now let's start, let's do pre-listening task. What we have to do? We have to match the words with their description, okay, with their definition. So we have which words? Original inhabitants, foreign-born, citizenship requirements, permanent resident, migrant. And these are definitions. Demand for status, rights, privileges, and responsibilities of a citizen. Then, the person is allowed to reside indefinitely within a country of which he or she is not a resident. Then, born in another country. The next definition, a person who moves from one place to another, especially to find work. And the last one, the Aboriginal patterns that haunt Australia. Now let's do together, dear students. So, original inhabitants, how do you think? Original inhabitants, the Aboriginal patterns that haunt Australia. Then, the next one, foreign-born. Foreign-born, it means born in another country. Then, citizenship requirements. Citizenship requirements, demand for status, rights, privilege, and responsibilities of a citizen. Then, permanent resident. What does it mean? Permanent resident, the person is allowed to reside indefinitely within a country of which he or she is not a resident. Well, and the last word is migrant. Migrant, a person who moves from one place to another, especially to find work. Well, now, dear students, let's start our listening comprehension task. But you know that at the beginning, we usually get acquainted with the questions. Let's read the questions. On completing reading the questions, we'll answer all the questions, okay? Well, so the first question, as usual, what is the passage mainly about? The first, A, first settlers of Australia, B, Australia as a home to immigrants, C, special services for immigrants to Australia, D, rise in the number of immigrants in Australia,
and E, new citizenship rules by Australian government. The second question, which is not mentioned according to the passage? A, they settled 5,000 years ago. B, they are first settlers of Australia. C, they immigrate to other countries. D, they are original inhabitants of Australia. E, they comprise 3.1% of population now. The third question. Choose the correct answer about citizenship requirements of Australia. A, 4 years of permanent residence. B, 7 years of temporary residence. C, little awareness of English. D, having a bank account. And E, passing 7 tests. Then the fourth question. Choose the wrong statement according to the passage. A, immigrants come from 200 countries. B, in 1945, 7 million migrants flew to Australia. C, for citizenship competent, English is required. D, foreign bonds comprise 27% of the population. And E, migration requirements remain stable since 1945. Question number 5. Write an answer to the question according to the passage. Why do foreign bonds migrate to Australia? And the last question, question number 6, complete the statement according to the passage. Migrant Support Service of Australian Banks offers help with them. So, dear students, as you guess, our listening passage will be about Australia. As you know, Australia is a home to a lot of new migrants. Let's listen carefully and then answer the questions. Listen and answer questions 1 to 6. Australia is a home to different nations and cultures. The original inhabitants are Aboriginals who settled there 50,000 years ago. However, now they comprise 3.1% of Australia's population. Since 1945, over 7 million immigrants have flown to Australia from more than 200 countries, and about 27% of its population is foreign-born. They come for jobs, a better climate, and a new start. However, now Australian government changed citizenship requirements. Australia's Prime Minister, Malcolm Turnbull, recently mentioned some of the key changes in his speech. To be accepted to the Australian citizenship, immigrants now will need to be permanent residents for 4 years and have competent English. They also need to pass a test prepared by Australian government. Some Australian banks have Migrant Support Service, which offers help with money matters, housing, education, and translations. Okay, I would like to give you a chance to listen one more time. Listen and answer questions 1 to 6. Australia is a home to different nations and cultures. The original inhabitants are Aboriginals who settled there 50,000 years ago. However, now they comprise 3.1% of Australia's population. Since 1945, over 7 million immigrants have flown to Australia from more than 200 countries, and about 27% of its population is foreign-born. They come for jobs, a better climate, and a new start. However, now Australian government changed citizenship requirements. Australia's Prime Minister, Malcolm Turnbull, recently mentioned some of the key changes in his speech. To be accepted to the Australian citizenship, immigrants now will need to be permanent residents for 4 years and have competent English. They also need to pass a test prepared by Australian government. Some Australian banks have Migrant Support Service, which offers help with money matters, housing, education, and translations. Now let's check. So, the first question was, what is the passage mainly about? We heard about first settlers of Australia. No. Australia as a home to immigrants.
special services for immigrants to Australia, rise in the number of immigrants in Australia, and new citizenship rules by Australian government. So the correct answer is E. As you paid attention, here we have heard about new citizenship rules by Australian government. Well, the next question. Which is not mentioned according to the passage? A. They settled 5,000 years ago. This is mentioned. B. They are first settlers of Australia, about Aborigines. Then C. They immigrate to other continents. Then they are original inhabitants of Australia. We heard about this. And they comprise 3.1% of population now. What we haven't heard, what is not mentioned, they immigrate to other continents. Question 3. Choose the correct answer about citizenship requirements of Australia. I think you have heard that 4 years of permanent residence. This is correct answer. 7 years of temporary residence is incorrect. Little awareness of English, because we heard that they will be given a test of the English competent, of the knowledge of English. Incorrect. Having a bank account. We haven't heard anything about this. Incorrect. And passing 7 tests. So the correct answer is 4 years of permanent residence. As we heard in the listening passage, that in order to be able to accept Australian citizenship, migrants will have to be able to know English. They will be given a chance to pass a test, and the competence of English is required. And they will need to live in Australia for 4 years. The next question, 4, choose the wrong statement according to the passage. Wrong statement. So we have A, immigrants come from 200 countries. B, in 1945, 7 million of migrants flew to Australia. C, for citizenship competent, English is required. We know that this is correct, English is required. D, foreign bonds comprise 27% of the population. This is also given. And immigrants come from 200 countries. This is also true. And the last, migration requirements remain stable since 1945. As you know, that we have been talking about the change, that about the new requirements, rules of new citizenship in Australia. So the correct answer will be E, because we are going to find the wrong answer. The wrong answer is migration requirements remain stable since 1945. We have heard that the government of Australia has changed citizenship rules. Question 5, write an answer to the question according to the passage. Why do foreign bonds migrate to Australia? I think you know, you have heard from the listening passage that to find jobs, for a better climate or for a new start. And the last question, complete the statement according to the passage, migrant support service of Australian banks offers help with what? With money matters, with housing, with education, and with translations. Dear 10th graders, at the end of our lesson, I would like to remind you about coronavirus pandemic. As you know that we continue keeping rules, we continue following essential rules, washing our hands, wearing masks, keeping social distance, eating healthy diet. Take care. Until next time, I am telling you bye. See you. Salam değerli şagirdler. Her birinizi hoş gördük. Bugünkü coğrafya dersimiz buzlaklar ve bataklıklar hem de yeraltı sularla bağlı olacak. Bu ders sayesinde siz yer küresinde formalaşan buzlakların ve bataklıkların
ve yeraltı suların elementlerini, xüsusiyyətlərini ve təsarrufata təsirlərini təqdim edəcək, həm də qar xəttinin müəyyənləşdirilməsi ilə bağlı hesablama aparmağı bacaracaqsınız. Bugünkü günümüzün əsas sualı nədən ibarətdir? Gəlin bu sualı mən sizin üçün səsləndirim. Yer kürəsində formalaşan buzlaqların, bataqlıqların və yeraltı suların yayılma xüsusiyyətlərinin təsarrufata təsirlərini necə qiymətləndirmək olar? Gəlin ilk öncə yer kürəsinə yayılmış buzlaqlar haqqında məlumat verək. Bilirik ki, yer kürəsinin elə hissələri var ki, buzlaqlarla daimi örtülmüş sahələrdir. Və bu, yer kürəsinin ümumi sahəsinin təxminən 11%-ini təşkil edir. Və ümumi sahə olaraq 16 milyon kvadrat kilometrdən çox olan yer kürəsinin buzlaqlarla örtülü sahəsi mövcuddur. Və biz bu sahəni ümumiyyətlə kriosfer adlanan təbəqə olaraq adlandıracağıq. Kriosferə aid olan hissələr əsasən Antarktida, Grenlandiya və Şimal Buzlu Okean ərazisində yerləşən bir sıra adalar daxildir ki, bunlar daimi buzlaqlarla örtülüdür. Həmçinin Avrasiyanın və Şimali Amerikanın şimal hissələri də daimi buzlaqlarla örtülü sahələr hesab olunur. Və kriosferə daxil olan buzlaqların yer kürəsində formalaşması, eyni zamanda onların hansı növlərdən ibarət olmasını gəlin bir-bir səciyyələndirək. Kriosferə daxil olan buzlaqlar əsasən örtük buzlaqları və okean səthi buzlaqları olaraq iki qrupa bölünür. Örtük buzlaqlarını biz həm dağ buzlaqları kimi müşahidə edə bilərik, eyni zamanda materik buzlaqları kimi görə bilərik. Dağ buzlaqları əsasən qar xəttindən yuxarıda formalaşır, onunla bağlı biz indi məlumat verəcəyik. Materik buzlaqları isə o da qar xəttinin yayılma qanunu uyğunluğuna tabedir, lakin okean səviyyəsindən bərabər səviyyədə bir çox hallarda müşahidə olunur ki, bu da materiklərin üstündə yağan yağıntıların toplanması nəticəsində əmələ gəlir. Okean səthi buzlaqları isə qütb ətrafı ərazilərdə, okean sularının temperaturunun 0 dərəcə Selsiyədən aşağı olduğu sahələrdə nazik buz qatının əmələ gəlməsi ilə yaranmış buzlaqlar hesab olunur. Örtük buzlaqlarının, yəni materik və okean səthi buzlaqlarının bir-birindən fərqli xüsusiyyətləri vardır. Materik buzlaqları nisbətən qalınlığına görə daha çox qalındırlar. Məsələn, biz Antarktidada olan buzlaqların orta qalınlığını 2000 metr olduğunu bilirik və eyni zamanda maksimum qalınlığının 4500 metr olduğu sahələr də mövcuddur. Okean səthi buzlaqları isə qalınlığına görə çox nazik olurlar və onların nazik olmasının da əsas səbəblərindən biri suyun üst qatında suyun donması nəticəsində yaranmasıdır. Bunlar isə yağıntılardan yaranır. Və ona görə də materik buzlaqları əsasən yağıntıdan formalaşdığına görə şirin sulara malikdir, okean səthi buzlaqları isə duzlu sulara malikdir. Materik buzlaqlarının donma temperaturu 0 dərəcə Selsiy olduğu halda, yəni suyun donma temperaturu və əmələ gəlmə şəraiti 0 dərəcə Selsiy olduğu halda, okean səthi buzlaqları isə mənfi 1, mənfi 2 dərəcə Selsiyədə donur, bu da suyun duzluluğundan asılıdır. Eyni zamanda biz suyun üzərinə materik buzlaqlarının qopub düşməsini də müşahidə edə bilərik. Təxminən uzunluğu bəzi hallarda 100 kilometrə çatan iceberglər deyirik bunlara, buzdağları müşahidə olunur. Bunlar suya batan zaman onun böyük hissəsi suyun alt hissəsinə gömülür, çox az bir hissəsi təxminən onda bir hissəsi suyun üzündə görünür, lakin okean səthi buzlaqları isə böyük hissəsi suyun səthində toplanır. Həmçinin buzlaqların gəlin formalaşma xüsusiyyətinə də biz nəzər yetirək. Buzlaqların formalaşmasında ilk öncə səthdə yaranmış yağıntılardan yaranan buzlaqlardan söhbət gedir. Qar dənələri dənəvər qara nisbətən temperatur artdıqca dənəvər qara çevrilir. Dənəvər qar toplanaraq ilkin, yəni keçmiş qarların, yəni toplanmasından yaranan firinə çevrilir. Firin isə son nəticədə qletçerə çevrilir ki, bu da müasir buzlaqların, hansı ki materiklər üzərində formalaşan buzlaqların əsas strukturunu təşkil edir. Və burada da biz sxematik olaraq görürük, qar yağır, o firinə çevrilir, növbəti mərhələdə isə onun sıxlığı artaraq qletçerə çevrilir. Yer kürəsində həmçinin qar xəttinin formalaşması da bizim bugünkü dərsimizin əsas mövzusundandır. Qar xəttinin formalaşması birbaşa yer kürəsində coğrafi enliklər üzrə temperaturun paylanmasından asılıdır. Və qar xəttinin formalaşmasına təsir edən əsas amil ilin isti dövründə temperaturların 0 dərəcə Selsiyə və ondan aşağıda olduğu sahələrə aid olunur ki, biz ona əsasən qar xəttinin hansı hündürlükdən keçdiyini müşahidə edə bilərik. Və yer kürəsinin coğrafi enlikləri üzrə qar xəttinin
Xüsusilə dağların zirvələrində formalaşması, eyni zamanda onların şimal və yaxud da canıb yamaç üzrə fərqli kəmiyyətlərinin mövcud olması haqqında gəlin bu slaydı sizinlə bərabər təhlil edək. Ekvatorial enliklərdə biz qar xəttinin təxminən 5000 metrdən keçdiyini müşahidə edə bilərik. Həmçinin tropik enliklərdə ekvatora nisbətən temperaturların xüsusilə maksimum göstəricilərinin yuxarı olması orada qar xəttinin daha hündürdən keçməsinə səbəb olur. Təxminən 6000 metr hündürlüyə qədər burada biz qar xəttinin qalxmasını müşahidə edə bilərik. Şimal və canıb yamaclarda, istər şimal yarım kürəsi, istər canıb yarım kürəsi üçün biz bunu xarakterizə etsək, şimal yarım kürəsində canıb yamac, canıb yarım kürəsində şimal yamac günəşə meyilli olduğuna görə həmin hissələrdə qar xəttinin hündürlüyü daha çoxdur. Çünki ən çox istilik alan yamaclar məhz günəşə baxan yamaclar, ekvator istiqamətlənmiş yamaclar hesab olunur. Və əks yamaclarda isə şimal yarım kürəsində şimal yamac, canıb yarım kürəsində canıb yamacda isə qar xəttinin hündürlüyü temperaturun aşağıya düşməsi ilə bağlı olaraq nisbətən aşağıda müşahidə oluna bilər. Mülayim enliklərdə də eyni ilə biz bu kəmiyyətlərin bu cür dəyişdiyini görə bilərik. Qütb ətrafı ərazilərdə isə biz qar xəttinin 0 metrə düşdüyü və daimi qarla, buzdaqlarla örtülü materik buzdaqlarının formalaşdığı əraziləri səciyyələndirə bilərik. Dəyərli şagirdlər, qar xəttinin hesablanması ilə bağlı bizim bugünkü tapşırığımız belə olacaq və biz bu tapşırığı sizinlə bərabər icra edəcəyik. Dağın yamacında 580 metr mütləq yüksəklikdə çoxillik maksimum orta temperatur 24 dərəcə Selsi müşahidə olunmuşdur. Dağın mütləq hündürlüyünün 5923 metr olduğunu nəzərə alaraq, qar xətti və zirvə arasında yüksəklik fərqini müəyyən edin. İlk öncə təxminən biz dağın yamacında 580 metrlik bir nöqtəni qeyd edirik. 580 metr. Və biz həmin 580 metr mütləq yüksəkliyə əsasən, orada temperaturu, yəni çoxillik müşahidə edilən İsti temperatur 24 dərəcə Selsi olduğunu görürük və 24 dərəcə Selsi temperaturun 0 dərəcə Selsiyə düşməsi, yəni qar xəttinə çatması üçün lazım gələn hündürlüyü müəyyən etməliyik. Bunun üçün isə biz 24 dərəcəni sıfıra gətirən kəmiyyətin, yəni biz temperaturların tapılması ilə bağlı, atmosferdə temperaturun yuxarıya doğru getdikcə dəyişməsi ilə bağlı tapşırıqlar icra etmişik. Biz bilirik ki, 1000 metr yuxarıya doğru qalxdıqca temperatur 6 dərəcə Selsi aşağıya düşür və 24 dərəcə Selsi temperaturun aşağıya düşməsi üçün lazım gələn hündürlüyü biz bu tənasübdən müəyyən edə bilərik. Burada isə biz aldığımız kəmiyyət təxminən 4000 metr edəcəkdir. Və biz 580 metrdən 4000 metr yüksəyə qalxdıqca orada müşahidə edə bilərik ki, qar xətti həmin hündürlükdən keçir. Və 580 metrdən biz əgər şaquli xətt çəksək, 4000 metr yuxarıya qalxsaq, aldığımız hündürlük olacaq 4580 metr. Və bizdən soruşulan sual əsas ondan ibarətdir ki, dağın mütləq hündürlüyünün 5923 metr olduğunu nəzərə alaraq, qar xətti və zirvə arasında yüksəklik fərqini müəyyən edin. Gəlin dağın mütləq yüksəkliyini də qeyd edək və onlar arasındakı hündürlük fərqini sizinlə bərabər təyin edək. Bu da 5923 metrdir. Və bunlar arasındakı hündürlük fərqini biz müəyyən etsək görərik ki, bu da 1343 metr edir. Və məsələmizin doğru cavabı 1343 metr olacaq. Və bu məsələləri həll etmək üçün biz ilk öncə, dəyərli şagirdlər, verilmiş hündürlüklə qar xəttinin keçəcəyi hündürlük arasındakı məsafəni müəyyən etməliyik ki, bu da temperatur fərqinə görə hesablanır və tapılır. Təbii ki, yer kürəsində olan digər quru suları kimi buzlaqların da müəyyən iqtisadi əhəmiyyəti vardır. Biz bunlar haqqında 11-ci sinifdə daha geniş, təbii ki, sizinlə məlumat paylaşacağıq. İlk öncə onu qeyd etmək istəyirəm ki, buzlaqlar yer kürəsinin əsas şirin su mənbələri hesab olunur. Xüsusilə örtük buzlaqlarından təbii ki, biz söhbət edirik. İçməli su mənbəyidir və suvarmada istifadə oluna bilər, məişətdə istifadə oluna bilər və olunur da yer kürəsində bildiyimiz kimi buzlaqlar
buzlaqların içməli su kimi istifadəsi ilə bağlı bir çox layihələr var. Hətta qütb ətrafı ərazilərdən böyük tankerlər vasitəsilə içməli suların, yəni həmin iceberglərin deyək, buzdağlarının quru sahəsinə nisbətən su ehtiyatı az olan sahələri gətirilməsi ilə bağlı böyük layihələr icra olunur. Həmçinin dağların yüksək zirvələrində formalaşan buzlaqlar bildiyimiz kimi turizm və rekreasiya potensialına malikdir ki, həmin ərazilərdə qış turizm kompleksləri tikilir ki, onlar da böyük turist cəlb edən əsas turizm obyektlərindən hesab olunur. Gəlin, indi yer kürəsində bataqlıqların formalaşmasından söhbət açaq və bildiyimiz kimi yer kürəsinin ərazisində ifrat rütubətlənmiş sahələrdə bataqlıqlar formalaşır ki, bu da yer kürəsinin ümumi sahəsinin təxminən, təbii ki, quru sahəsinin 6%-ini əhatə edir və onların formalaşmasına təsir edən əsas səbəblər nələrdir? Humid iqlim şəraitinin mövcudluğu, yəni rütubətli iqlim şəraiti, qrunt sularının səviyyəsinin yüksək olması, daimi donuşluğun olması, hamar relyef və zəif sət axınının olması, çaylarda uzunmüddətli yursulluğun olması və yaxud da davam etməsi, göllərin quruması, su hövzələrində suların sızması, eyni zamanda insanların təsərrüfat fəaliyyəti, antropogen fəaliyyətlər təbii ki, bataqlıqların formalaşmasına səbəb olur. Bataqlıqlar isə təxminən 30 cm və ondan daha qalın olan tof qatına malik olan ifrat nəmlənmiş və yaxud da rütubətlənmiş sahələrdir. Əgər torf qatının qalınlığı ondan az olarsa, biz belə sahələrə bataqlaşmış sahələr deyəcəyik. Və bataqlıqların yer kürəsində formalaşmasına görə əsasən iki növü müəyyən olunur. Xüsusilə orada bitkilərin, eyni zamanda hidroloji xüsusiyyətləri nəzərə alsaq, üst və alt bataqlıqlar olaraq iki qrupa bölə bilərik. Hər iki halda biz bataqlıqlarda sfagnum mamırının, xüsusilə torfa əmələ gətirən mamırın bu ərazilərdə olmasını müşahidə edə bilərik və üst bataqlıqlar və alt bataqlıqlarda sfagnum mamırının əmələ gətirdiyi torf qatının qalınlığı fərqli olur və onların təsərrüfatı istifadəsi də nisbətən fərqlidir. Üst bataqlıqlar əsasən qütb ətrafı ərazilərdə daimi donuşluğun mövcud olduğu və ifrat rütubətlənmiş ərazilərdə əsasən müşahidə olunur. Torf qatının qalınlığı burada çox olur, təxminən 6-10 metr arasında dəyişir. Alt bataqlıqlar isə əsasən keçmiş çay dərələrində və göllərin quruması nəticəsində yaranan bataqlıqlardır. Burada torf qatının qalınlığı təxminən 1-1.5 metr təşkil edir və onların təsərrüfatı istifadəsi də müxtəlifdir. Biz üst bataqlıqların əsasən qurudularaq torfun əmələ gəlməsi, yanacaq ehtiyatlarının alınması kimi əgər təsərrüfatı istifadəsini müşahidə ediriksə, alt bataqlıqlar isə əsasən gübrənin alınması məqsədi ilə istifadə olunur. Elə bu məqsəddəndir ki, həmin ərazilər qurudularaq təsərrüfata cəlb olunur və münbit torpaq sahələri əldə olunur. Və eyni zamanda biz göllərin quruması nəticəsində bataqlığın yaranma mərhələlərini də burada müşahidə edə bilərik. Göl suları azaldıqca təbii ki, orada bitkilərin çürməsindən yaranan bataqlıq sahənin həcmi böyüyür və son nəticədə gördüyümüz kimi bataqlıq sahəyə çevrilir. Həmçinin biz yer kürəsində bataqlıqların yayıldığı sahələri də bu xəritədə görə bilərik. Dərsimizdə bu xəritədə öz təsvirini tapmışdır və burada görürük qütb ətrafı ərazilərdə bataqlıqların sahəsi çoxdur. Həmçinin siz ekvatorial iqlim qurşağında, subekvatorial iqlim qurşağında yağıntıların çox olduğu, rütubətlənmə əmsalının vahiddən böyük olduğu ərazilərdə bataqlaşmış sahələri və yaxud da bataqlıqları müşahidə edə bilərsiniz. Dərsimizdə yer kürəsində böyük sahə tutan xüsusilə Qərbi Sibir ərazisində yayılmış bataqlıqların da təsviri əks olunmuşdur, onu da oradan müşahidə edə bilərsiniz. Bataqlıqların da özünə məxsus iqtisadi əhəmiyyətləri vardır. Biz bataqlıqların bildiyimiz kimi çay mənbələri olduğunu əvvəlki dərslərimizdən bilirik və bataqlıqlar bizim üçün içməli su mənbəyi hesab oluna bilər. Həmçinin oradan çıxarılan torf ehtiyatı da faydalı qazıntı ehtiyatlarına aiddir. Biz bayaq qeyd etdik, təsərrüfatda gübrə kimi də istifadə olunur. Bugünkü dərsimizin mövzularından biri də yeraltı sulardır. Yeraltı sular bildiyimiz kimi səhtdən sızan deməli, sular hesab olunurlar. Bu suların yerin tərkində, yəni səthində formalaşmasının əsas səbəbi suxurların tərkibidir, suxurların xüsusiyyətləridir. Suxurlar da yeraltı suların formalaşmasına görə
su keçirən və yaxud da suya davamlı suxurlar olaraq iki qrupa bölünür. Su keçirən suxurlar və suya davamlı suxurların növbələşməsi müxtəlif yeraltı suların növlərinin də yaranmasına səbəb olur. İlk suya davamlı suxurlar üzərində formalaşan biz sulara qrunt suları adını verəcəyik. Hansı ki insanların təsərrüfatda, kənd təsərrüfatında xüsusilə daha çox istifadə etdiyi, eyni zamanda təsərrüfata mənfi təsir göstərən insanların antropogen fəaliyyəti nəticəsində yararlı ərazilərin nisbətən sıradan çıxmasına səbəb olan təbii ki sular qrunt sularıdır. Eyni zamanda iki su keçirməyən və yaxud da suya davamlı suxur layları arasında toplanan arteziyan sularından da danışa bilərik ki, bu da bizim üçün çox mühüm əhəmiyyət kəsb edir və həmin sular insanların xüsusilə quraq ərazilərdə içməli su kimi formalaşmasına səbəb olur. Və biz yer kürəsində formalaşan bu yeraltı suların təsərrüfat əhəmiyyətini səciyyələndirsək, bunlar eyni zamanda biz onu da əlavə edə bilərik ki, yerin təkində, daxilində olduğuna görə bunlar orada olan minerallarla, duzlarla, eyni zamanda qazlarla reaksiyaya girərək mineral suların yaranmasına səbəb olur. Və biz həmin suların minerallaşma dərəcəsinə görə müalicəvi əhəmiyyətini də qeyd edə bilərik ki, onlar xüsusilə rekreasiya komplekslərinin yaradılmasında mühüm əhəmiyyət kəsb edir. Və burada da biz qrunt sularının, layarası suları və yaxud da arteziyan sularını burada müşahidə edə bilərik. Onların necə çıxarılması, hansı məqsədlər üçün istifadəsi də təbii ki, bayaq qeyd etdiyimiz cümlə daxilində deyildi. Həmçinin düzən ərazilərdə biz sızma sularından yaranmış şoranlaşmanın qarşısını almaq məqsədi ilə antropogen hidroloji obyekt olan kollektorlar haqqında da məlumat verə bilərik. Hansı ki, onlar qrunt sularının səviyyəsinin aşağıya salınması, şoran torpaqlarının yuyulması məqsədi ilə istifadə olunur. Yeraltı suların da özünə məxsus iqtisadi əhəmiyyəti var, bayaq bir neçəsini qeyd etdik. İçməli su və suvarma əhəmiyyətinə malikdir. Eyni zamanda turizm və rekreasiya komplekslərinin tikilməsi üçün münbit şərait yaradır ki, hansı ki ölkəmizdə də minerallaşmış yeraltı sular bildiyimiz kimi xüsusilə Kiçik Qafqaz dağlarında, Böyük Qafqaz dağlarının yamaclarında bu cür sulara biz rast gəlirik. Təbii ki, bu yer kürəsində formalaşan suların özlərinin də tədqiqat sahələri vardır. Elə ümumi şəkildə mən qeyd edə bilərəm. Buzdaqları öyrənən elm sahəsi glasiologiya, yeraltı suları öyrənən elm sahəsi hidrogeologiya, bataqları öyrənən elm sahəsi isə telmatologiya adlanır. Və ötən dərsimizdə bir tapşırığımız var idi. Gəlin, bu tapşırığı da sizinlə bərabər icra edək və həmin tapşırıq ötən dərsdə əldə etdiyimiz biliklərin, çayların, elementlərin hesablanması ilə bağlı olan biliklərin möhkəmləndirilməsinə həsr olunur. Kür çayının 1 saniyədəki su sərfi 580 kubmetrdir. Çayın illik su sərfi ölkəmizin çayların ümumi su sərfinin neçə faizinə bərabərdir? Bu tapşırığı icra etmək üçün biz bəzi anlayışları bilməliyik. Bu anlayışlara əsasən qeyd etdiyimiz kimi bir ildə olan saniyələrin ümumi həcmidir. Bu da dərsliyimizdə öz əksini tapmışdır. Təxminən 31.5/10^6 saniyəyə bərabərdir. Və onu biz bir saniyədəki göstəriciyə vurmaqla təbii ki, illik su sərfini müəyyən edə bilərik. Bunu da biz 580 kəmiyyətinə vursaq bərabərdir. Təxminən kub kilometrlə də ifadə etsək, bizim vahidimiz kub metrləndir. Kub kilometrlə ifadə etmək üçün kub metrlə verilmiş kəmiyyətdən 9 sıfır silməliyik və yaxud da 9 ədəd biz sola tərəf gedəcəyik. Bunu da biz kəmiyyət olaraq müəyyən etsək, təxminən 18 kub kilometr alırıq. Və tapşırığımızda illik su sərfinin hesablanması yox, onun Azərbaycanın ümumi çaylarının su sərfində payını müəyyən etməkdir. Azərbaycan çaylarının ümumi su sərfi bildiyimiz kimi 31 kub kilometrdir. Bu bütün çaylarımıza aiddir və 31 kub kilometr əgər 100%-lik göstəricidirsə, gəlin müəyyən edək görək 18 kub kilometrimiz neçə faiz edəcəkdir? Və buradan da biz faizi müəyyən etsək, təxminən x bərabərdir 58% edir. Və bu da ötən dərsimizdən olan əsas tapşırığı idi.
Sonda əsas vacib məqam olan COVID-19 virusu ilə bağlı olan şəxsi gigiyena və davranış qaydalarını sizin diqqətinizə xüsusilə çatdırmaq istəyirəm. Dəyərli şagirdlər, biz bu qaydalara nə qədər ciddi əməl etsək, təbii ki, dərslərimizin canlı olması ilə bağlı olan addımları da müşahidə edə bilərik. Və bu, bizim bugünkü günümüz üçün əməl etməli olduğumuz ən vacib işlərdir ki, sadə bir qaydalarla əllərimizin təmiz saxlanılması, təbii ki, tibbi maskadan istifadə, həmçinin sosial məsafənin gözlənilməsi və insanlar arası münasibətlərin tənzimlənməsini əgər doğru icra etsək, bu virusdan maksimum dərəcədə qoruna bilərik. Bugünlük dərsimiz bu qədər. Diqqətinizə görə sağ olun.